Və məscidin ədəb qaydalarından biri də budur ki, məscidə daxil olduqsa iki rəkət təhiyyə namazı deyərlər. Təhiyyət ərəb dilində salamlaşma. Qəzon varsa qəza namazları qılsın daha gözəl. Amma indi istəyirsən həm qəzondan qılasan, həm iki rəkət təhiyyət namazı qılasan. İki rəkətdir. Hətta İbn Umeyr adlı bir ravi Əbu Zərə Qaffaridən nəql eləyir. Deyir, mən Allahın peyğəmbəri ilə məsciddə əyləşmişdim və peyğəmbərin yanında idim və ya Əbu Zər lil məscidi təhiyyətun. Peyğəmbərin yanında əyləşəndə peyğəmbər buyurdu ki, ya Əbu Zər, məscidin təhiyyəti var. Qultu və ma təhiyyətuhu, yəni salamlaşması. Dedim, ya Rasulallah, məscidin təhiyyəti var dedikdə, mən anlamadım, başa düşmədim. Yəni, məscidin təhiyyəsi dedikdə nə məna? Həzrət buyurdu, qalə rək'atani tərkəuhuma, fəqultu, ya Rasulallah, innəkə əmərtəni bis salat, fəməz salatu, qalə xeyru mozeyin, fəmən şaə əqəllə və mən şaə əksər. Buyurur ki, bu namaz ki, siz bizə əmr etmişdiniz, bəs o necə? Buyurur, namaz mövzusu bir mövzudur ki, istəsən çox edərsən, müstəhəbbatı ilə qılarsan, istəsən az edərsən. Yəni, xeyirli bir mövzudur namaz mövzusu. Və hətta hədislərdə varımızdır ki, elə ki, o namazı qıldın, onun savabın, o iki rəkət namazın savabın məscidi tikənlər, inşa edənlər, onun tikilməsində kim pulu ilə, sözü ilə, işçi qüvvəsi ilə, orada nə qədər xidməti olan insanlar var, onun savabın onlara hədiyyə edəsən. Çünki əsl həqiqətdə bu məscidi inşa edib təmir edənlərin sayəsində onların vasitəsi və vəsiləsi ilə biz burada əyləşmişik, namaz qılırıq, xütbə edirik, xütbə dinləyirik. Ona görə bu işdən onların da payı, bu niyə görə gözəl əməl ta insan dünyasını dəyişəndən belə nami əmalında savab olaraq yazılır. Yəni bu məscid, hətta bunları inşa edən insanlar dünyalarını dəyişib geçsələr də belə, neçə əsr bu məsciddə ibadət olunsa, bu savabdan onlara da Allah verəcək. Çünki bu ibadətin burada edilməsində bu məscidi inşa edənlər və təmir edənlər vasitə olmuş. Ona görə insan dünyasını dəyişəndən sonra bir neçə əməl hələ də açıq olaraq qalar, bağlanmaz. Onlardan biri də bu kimi xalqın, millətin, insanların ümumi istifadəsinə verilən xəstəxananın tikilməsi, yolun çəkilməsi, ağacın əkilməsi, quyunun qazılması, yəni dünyasını dəyişib gedib, amma bir nəfər isti havada susundan ətəş halında gəlib o sudan içsə, o bulardan deyəcək, Allah rəhmət eləsin bunu qazdırana, bunu düzəltdirənə, məscid də həmçinin də o cürdür. Gərək biz məscid məsələsində diqqətli olaq.